Salam. Müeyyən integralı kin, test toplu ikinci hissedə sayfə 126'da birinci misaldan her növ misaldan bir dənə nümunə deyəcəm. Müeyyən integralda iftidai funksiyası tapılır. Kosinus x'in iftidai funksiyası sinus x sıfırdan pi bölü 2'ye sonra pi bölü 2 və sıfır yerlərinə x-in yerinə qoyulur və fərqi tapılır. Sinus pi bölü 2 - sinus 0. Bir dəfə pi bölü 2-ni qoydu x-in yerinə, bir dəfə 0-ı. Bərabərdir pi bölü 2-də 1 alır, 0-da 0 olur, cavab 1. Etdin. Burda 5-in ibtidai funksiyası 5x-dir. 0-dan 3'e x'in yerine bir defa 3 koyuruq, çıxırıq. x'in yerine 0 koyuruq. Bu da 15 etdi. 5. 3x kvadratının ibtidai funksiyası x'in kubudur. 6x'in ibtidai funksiyası 3x'in kvadratı olur. 2'nin ibtidai funksiyası 2x. Mənfi 1'den 3'e beraberdir. Sonra əvvəl 3-ü qoyuruq yerinə. 3-ün kubu - 3 üç vur 3-ün kvadratı + 2 vur 3 - sonra -1-i qoyuruq yerinə. -1-in kubu - 3 vur -1-in kvadratı + 2 vur -1 = qalır hesablamaq. 27 - 27 bu 0 elədi. Gəldik 2 üçün. 6 çıxılsın. -1-in kubu. Bu da -1-i 1 eləyir. 3 - 3 bə eləyir. -1 - 4 - 2 o da -4-dən də 2 çıxanda yenə -6 eləyir. Və bu da 6 + 6 cavab 12. İndi də inteqral 1-dən 16-ya x-i x üstündə 4-də 3-ə böləcəyik dx kökdən çıxardırıb sonra bölək 1-dən 16-ya böləndə güvətləri çıxıram 1-dən 4-də çıxanda 4-də 1 x üsündə 1/4 dx qalır. Sonra ipriday funksiyasını tapacağıq. x üsündə 1/4-ün ipriday funksiyasını tapanda 1/4 + 1 1/4 + 1, 1 və d düzəldirəm e, 1-dən 16-ya Sonra elə birbaşa yerinə qoyum 16-nı yazdığım yerinə. Yuxarıda 4-də 1 olsa 1 gələndə 4-də 5, aşağıda da 4-də 5. Çıx bir dəfə də 1 qoyuram yerinə. 1 üstündə 4-də 5, aşağıda da 4-də 5 qalır. Hesablamaq. 4-də 5-ə böləndə 4-ü yuxarıda sürətə vururam. 16 2 üstündə 4 deməkdir. Onu da 4/5-ə vurduqda aşağıda da 5 qalır. Çıx 1 üstündə nə olur olsun o 1-ə bərabərdir. 4/5-ə böləndə bu da 5-də 4 edər bərabərdir. 4-lər getdi. 2 üstü 5. 2 üstü 5 32. 32-ni də 4-ə vurandı. 128. 128-dən də bu 4-ü çıxıram. 124. Nəticədə 24.8 alınır. 9 da. Deməli xatırladım şey 1 bölünsün. Yəni bunu belə təsəvvür edim. P böl 8, P böl 4 1 böl sinus kvadratı 2x dx bərabərdir. 1 bölünsün sinuskvadratı 2x-in ipdai funksiyası mənfi katangens 2x-dir. Mürəkkəb funksiya olduğuna görə 1-də x-in əmsalının tərsinə, yəni 1/2-ə vuracağıq. Ola P/8-dən P/4-ə ipdai funksiyasın tapdıq = -1/2-ni qarşıda saxlayıram. Katangens 2 vurulsun x-in yerinə bir dəfə pi böl 4 - kotanjens 2 vurulsun x-in yerinə bir dəfə də pi böl 8 yazırıq. Bərabərdir bir dəfə, 2 dəfə -1/2 kotanjens pi böl 2 sıfır eləyir. Kotanjens burada pi böl 4 qalır. Kotanjens pi böl 4 də 1 eləyir. Nəticədə cavab -1/2 mənfi birə vuracağıq müsbət 1/2, yəni 0.5 edir. Qısacası, bundan əvvəl əgər ibtidai funksiyanı tapmağı yaxşı öyrənmisinizsə, sadəcə ibtidai funksiyanı tapırsınız, bir dəfə yerinə P bölük